Xəzər tısbağası. Nadir növ hesab olunan Xəzər tısbağası əsasən Xəzər dənizinə tökülən çaylarda, çayların dənizlə qovuşduğu yerlərdə və dənizin şelf zonasında yaşayır. Həm suda, həm də quruda yaşaya bilən Xəzər tısbağasının qidasını qurbağalar, xərçəng kimilər, xırda balıqlar və bitkilər təşkil edir. Bu növ tısbağalar il ərzində 2 dəfə yumurta qoya bilir və onların əsas nəsli artırma dövrü aprel və may ayları hesab olunur. Sürünənlər sinfinin tısbağalar fəsiləsinə mənsub olan Xəzər tısbağası oktyabr ayının sonu və noyabr ayının əvvəlində qış yuxusuna gedir. Hazırda Xəzər tısbağasına təkcə Xəzər dənizi arealında deyil, Ön Asiyada, Şimali Afrikada və Aralıq dənizinin şimalındakı adalarda da rast gəlinir.